sinifə daxil olanda ilk sualım odur ki, kim məşqçi olmaq istəyir? Neçə nəfər buna hə cavabı verir? İdman ustası səviyyəsində olan 10 idmançımız yox. Və insanlar bunu başa düşmürlər. Atletika idman növü kifayət qədər Azərbaycanda inkişaf eləməyib. Məşqçimin əsas bir sözü var idi ki, ali təhsil al. Onlar kimi birisi olmaq istəmirəm. 2 dəfə idmanı dayandırdım. Valideynlərə necə tanıtmaq lazımdır? Hakim ora pul qazanmağa getməmişdi. Hakim ora atletikanı qaldırmağa getmişdi. Sportalığın növbəti buraxılışına xoş gəlmisiniz. Bugünkü buraxılışımızda qonağımız atletika üzrə məşqçi Hakim İbrahimovdur. Salam. Təşəkkür edirəm dəvətiniz üçün. Bu yeni layihəmizdə sizə uğurlar. sağ İnanıram ol. ki, çox uğurlu olacaq inşallah. İnşallah. Və mən inanıram ki, bu bölüm daha maraqlı olacaq. İnşallah ki. Çünki ötən bölümlərdən birində Tural müəllim sizdən çox danışıbdı. Bəli. Mən də çox şey deyə bilərəm Tural müəllimdən, amma deməyəcəm, çünki özü bilir hamısını. Məncə vurğulaya bilərik. Belə deyim də, mənim üçün idman sahəsi çox doğma sahədir, yaxın sahədir və bir həkimin idmanla o qədər maraqlanması, yəni mənim üçün çox xoşdur. Çünki biz öz təcrübəmizdə bir idmançı kimi, bir məşqçi kimi çox vaxtı bu sahə üzrə, yəni professional bir həkimin hansının ki, həm idmandan, həm tibbdən başa çıxacaq. Bu sahə bizim üçün çox belə acınacaqlı bir sahədir. Çünki kifayət qədər mütəxəssislərimiz yoxdur. Bəli. Yaxşı həkimlərimiz var, yaxşı məşqçilərimiz var, yaxşı tibb işçilərimiz var, amma hamısını birləşdirən bir insan, yəni demək olar ki, yox səviyyəsindədir. Bəli. İnşallah ki, gələcək müddətdə inkişaf olar. İnşallah. Mütəxəssislərimiz öz üzərində çalışar və daha yaxşı kadrlar ortaya çıxar. Yaxşı, Tural müəllimi bir kənara qoyub da Hakim İbrahimov atletikaya necə gəldi desək? Hə, bu çox maraqlı sualdır. Əslində, yəni uşaqlıqdan çox belə aktiv uşaq olmuşam. Məşğul olmadığım idman növləri qalmayıb yəqin ki. Eyni zamanda hətta 2-3 idman növü ilə də məşğul olduğum bir dövr olub. Özüm ümumiyyətlə Özbəkistanda doğulmuşam və orada 13 il yaşamışam. 2003-də köçmüşəm Bakıya, Azərbaycana və bura köçəndən sonra artıq özümə qərar verdim ki, yəni hər hansı bir idman növü ilə başlasam məşğul olmağa, onunla da sona qədər gedəcəm. Və idman müəllimim Fayna Rizvanova indiyə kimi yadımdadır və bu yaxınlarda 75 illik oldu, onu təbrik elədim. Çox sağ ol dedim ki, yəni ümumiyyətlə bu yolu mənə göstərib, bu həyatı mənə göstərib. O məni gördü idman dərslərində və dedi ki, sənin çox gözəl bir potensialın var. Gəl səni atletikaya öz məşqçimə aparım. Baxaq görək nə edə bilərik. İlk məşqçim Vladimir Mixailoviç Kuzmin idi. Onunla başladım məşq eləməyə 2004-cü ildə. 2 dəfə idmanı dayandırdım. Nəyə görə? Çünki birinci dəfə bir ay məşq olandan sonra tətil vaxtı idi və mən bilmirdim ki, tətil vaxtı səhərlər olur məşqlər. Axşam getdim məşqə, gördüm ki, məşqçi yoxdur. Gözlədim, olmadı, çıxdım, getdim, həvəsim öldü, dedim ki, yox, və bununla da bitdi. Tətil bitəndən sonra mənim müəllim məni gördü, dedi, niyə getmirsən? Dedim ki, bəs bu falan səbəbdən. Dedi, sənin xəbərin yox idi, səhərlər olmalı idi, məşqdə yadından çıxıb sənə deməyə, telefon nömrələri yadından çıxıb götürməyə falan. Səninlə əlaqə saxlaya bilməyib, mənə zəng eləyib ki, bəs belədir problem. Ondan sonra bir də davam elətdirdim. İkinci dəfə idmanı saxlamağımın səbəbi ali təhsil idi. 11-ci sinifə keçdikdən sonra evdən mənə şərt qoyuldu. Bəli. Yaxşı oxuyurdum, 4-5 alırdım həmişə və anam mənə dedi ki, bəs idmanı dayandırırsan 1 illik, hazırlaşırsan. Mən o vaxtı planım var idi Aziya qəbul olmaq Neft Akademiyasına. Və dedi ki, 1 ildən sonra istəyərsən davam elətdirərsən, istəməsən davam elətdirməzsən, amma əsas məqsəd hal-hazırda ali təhsildir. Razılaşdım, çünki mənim üçün valideynlərimin fikri, yəni doğrudan da yəni onlara çox ciddi qulaq asırdım və çalışırdım ki, anlayım və riayət edeyim onlara. Bir həftə keçəndən sonra məşqçim məni yığdı. Dedi ki, Hakim, nəsə məşqlərə gəlmirsən. Dedim ki, səbəb budur. Dedi ki, sən gəl belə elə. Sənə işim demir ki, ali təhsil al, mütləq lazımdır və mənim məşqçimin əsas bir sözü var idi ki, mənə ağıllı idmançı lazımdır. Çünki ağıllı idmançı ilə işləmək daha rahatdır. Sadəcə olaraq idmanı atma. Heç olmasa həftədə 3 dəfə gəl, sənin çox böyük bir potensialın var. Sən bütün dünyanı gəzəcəksən, Avropa, dünya, hətta ola bilsin ki, Olimpiya oyunlarına da qatıla biləsən. Ona görə potensialın çox böyükdür. Demirəm ki, indi qərar ver, otur fikirləş, ondan sonra qərar verərsən və mənə deyərsən. Dedim, yaxşı.
2 gün fikirləşdim və həyatımda kardinal dəyişikliklər oldu. Qərar verdim ki, İdman Akademiyasına verəcəm. Azini qoydum qırağa. İdman Akademiyasına nəyə görə? Çünki o dövrdə mən ümumiyyətlə elə bir insan idim ki, məndən yaşlı olan insanlarla ünsiyyət qurmaq mənim üçün daha xoş olub. Bəli. Və görürdüm ki, bir çox insanlar var ki, hər hansı bir sahə üzrə ali təhsil alırlar, amma sonra o sahə üzrə işləmirlər. Nəyə görə? Çünki onlar üçün o maraqlı deyil. Doğrudur. Ondan həzz almırlar. Bəli. Ona görə fikirləşdim ki, mən də onlar kimi birisi olmaq istəmirəm. Hansı sahə mənim üçün xoşdursa, hansı sahədən həzz alıramsa, o sahə üzrə oxuyum. Hətta Və qərar- günümüzdə də var. Diploma alırlar, evdə servantda saxlayırlar. Bəli. Və qərar verdim ki, İdman Akademiyasına verəcəm. Bu xəbəri evdə deyəndə bəlkə bir 2 həftə qırğın idi evdə. Müharibə Təsəvvür idi. edirəm bunu. Hə. Amma indiyə kimi, yəni peşman deyiləm. Hətta geri qayıtsaq belə yenə də o qərarı verəcəm. Çünki bugünkü gündə sevdiyim işlə məşğulam. Səhər-səhər duranda işə getmək kimi fikirləşmirəm. Sevdiyim bir yerə getmək kimi fikirləşirəm. Onun üçün səhər saat 6-da da olsa, 6-ın yarısında da olsa, məşq olsa getməyə həmişə hazıram. Doğrudur. Mən bunu sizin belə deyim də iş prinsipinizdə görmüşəm. Çünki veriliş başlamamışdan öncə də yəni sizə dedim. Mən akademiyaya 2017-ci ildə qəbul olanda artıq 1-ci kursun 2-ci semestrində mənim atletika üzrə müəllimim siz idiniz. Belə. Və çox maraqlı, mənim üçün də qürur verici bir hissdir ki, bir vaxtı tələbəsi olduğum müəllimlə indi yan-yana oturub həm çalışıram, həm də birlikdə podkast çəkirəm. Ümumiyyətlə akademiya ilə bağlı deyə bilərəm ki, hətta akademiyada oxuduğum dövrdə mən həmişə deyirdim ki, mən və müəllim yox, heç vaxt ola bilməz belə bir şey. Amma həyat təcrübəm onu göstərir ki, mən nəyi heç vaxt olmayacaq deyirəmsə, o da gəlir, başıma gəlir. Olur, həqiqətən belədir. Və son zamanlar artıq nəyisə əgər yox, bunu etməyəcəm demək istəyirəmsə demirim, fikirləşirəm. Deyim yoxsa yox. Amma onu da sınamışam ki, hətta fikirləşsəm o barədə, yenə də o başıma gəlir. Azərbaycanda atletika idman növü olaraq valideynlərə necə tanıtmaq lazımdır? Biraz qəliz sualdır nəyə görə? Çünki mənim fikrimcə hal-hazırda atletika idman növü kifayət qədər Azərbaycanda inkişaf eləməyib və bunun səbəbi olaraq digər idman növlərimiz geridə qalır. Çünki atletika idman növü təməl bir növdür və ondan digər idman növlərinə keçid rahat olur. Bəli. 2015-ci ilin tədqiqatı var, Amerikanlılar aparıb və göstəriblər ki, donor idman növləri var. Onlardan ən böyük donor atletika idman növüdür. Atletikadan futbol, basketbol, komanda idman növləri, fərdi idman növlərinə gedən daha çox idmançı olur, nəinki digər idman növləri. Ona görə də atletikanın mahiyyətini ilk olaraq valideynlərə başa salmaq lazımdır ki, bu təməl idman növüdür. Harda ki biz qaçmağı, hətta yeriməkdən başlayaq. Yeriş, idman yerişi atletikanın bir idman növüdür. Yeriməyi, qaçmağı, tullanmağı, atmağı hamısını biz atletikada öyrənirik. Bəli, adicə normal yeridiyimiz addımlar belə sinir sistemimizə o dərəcədə təsir edir və insanlar bunu başa düşmürlər. Bəli. Ona görə də bir çox hallarda məndən valideynlər soruşanda ki, biz neçə yaşdan ümumiyyətlə uşaq idmana başlamalıdır? Mən deyirəm ki, uşaq doğulandan artıq idmanda olmalıdır. Doğru. Təbii ki, o idmanı biz bildiyimiz o professional idmandan söhbət getmir. Mənim məsələn qızım var. 9 ayından etibarən mən onu vermişəm üzgüçülüyə, amma o bildiyimiz o olimpiya növü deyil. Təbii ki, uşağı saxlayırlar, əlini hərəkət elətdirirlər, ayağını hərəkət elətdirirlər. Və uşaq əgər artıq şaquli vəziyyətdə dayanırsa, öz ayaqları üzərində dayanırsa, mənim fikrimcə o yaşdan artıq ciddi idmanla məşğul olmalıdır. Nəyə görə? Çünki ilk 6 yaş, 6 il çox vacibdir və ilk 3 il ondan da vacibdir. Çünki idmanla bizim sinir sistemimiz, bizim xasiyyətimiz, bizim əzələ kütləmiz, bizim sümük kütləmiz hamısı formalaşır. Və idmanla məşğul olan uşaqlar, həmin dövrdə məşğul olan uşaqlar tədqiqatlar göstərir ki, gələcəkdə həm də bilik sahəsi üzrə, yəni daha yaxşı uğurlu olurlar. Tam razıyam. Bəli, bütün fikirlərə qatılıram hər birinə, amma biraz da humoristik suala keçsəm, sizcə qaçıb yorulacaq da düşüncəsi hələ də aktualdırmı? Maraqlı sualdır. Yəni qaçıb yorulacaq da. Yəni uşaq vaxtı bu sözü bizə çox deyiblər. Bəs qaçıb yorulacaq aydın məsələdir. Bəs qaçıb hansı müsbət cəhətləri əldə edəcək?
Onları fikirləşmək lazımdır ilk növbədə. Mən ümumiyyətlə elə bir insanam ki, mən həmişə pozitiv fikirləşənəm, neqativ fikirləşmirəm. Yəni neqativ olsa da belə ilk növbədə pozitivə varam. Ona görə qaçıb məsələn deyirəm ki, fiziki aktivliyim artacaq. Onu fikirləşim. Qaçıb qan dövranım yaxşılaşacaq. Onu fikirləşirəm. Qaçıb hormonal fonum yaxşılaşacaq. Onu fikirləşirəm. Daha sağlam olacağam. Daha çevik olacağam, cəld olacağam. Onu fikirləşirəm. Yorulacaq deməzdim. Nəyə görə? Çünki qaçarkən ilk növbədə beyinə daha çox oksigen gedir və biz daha yaxşı fikirləşməyə başlayırıq. Bəzən olur ki, hətta bəzi daxi insanlar deyirlər ki, bizə hər hansısa bir məlumatın gəlməsi üçün, əldə etməsi üçün biz özümüzü fiziki olaraq yoruruq ki, həmin o oksigen daha yaxşı beyinə işləsin ki, ondan sonra o fikirlər daha aydın olur bizim üçün. Ona görə onunla o qədər də razı deyiləm. Qaçıb yorulacaq. Əslində oturub da yorula bilərik. Sözsüz. Günümüzdə hamı kompüter arxasında oturub yorulur. Hətta uzanmaqdan da yoruluruq. Bəli. Ona görə belə yanaşma məncə o qədər düzgün olmaz. Artıq düşüncələr dəyişir. Bəli. Tamam. Atletika hamının bacardığı, amma çox az adamın davam edə bildiyi bir idman növüdür. Niyə belədir? Ümumiyyətlə bütün idman növləri elədir. Bütün idman növlərini təməl şəkildə hamı bacara bilir. Barmaqla bəlkə sayılacaq insanlar məxsusdur. Nəyə görə? Nə qədər olimpiya çempionumuz ola bilər bir idman növü üzrə? Bir nəfər. Amma neçə nəfər onunla məşğul olur? Bəlkə də milyonlarla. Ona görə o idman növündə talantı olan, səbri olan, rejimi olan, həm qida, həm məşq rejimi, həm yuxu rejimi. Ancaq onlar axırda gəlirlər və qalib olurlar. Bizim idmançılarda bu varmı? Deməzdim ki, yoxdur və deməzdim ki, var. Elə idmançılar var ki, onlarda var. Mən çox vaxt heyfslənirəm ki, doğrudan da talantlı, perspektivli bir idmançının, amma çox bərbad rejimi olur və çox vaxt heyfslənirəm ki, əla bir rejimi olan bir idmançının talantı olmur. O iki hala heyfslənirəm. Onları birləşdirsə yaxşı bir dənə idmançı çıxar. Çıxardı. Bəli. Amma son zamanlar tədqiqatlar onu da göstərir ki, artıq talant keçir ikinci plana. Hal-hazırda hər bir idman növünə sərf elədiyiniz vaxt ondan daha vacibdir və tədqiqatlar göstərir ki, bir idmançının elit səviyyəyə gəlib çatması üçün ən azı 10 il vaxt lazımdır və yaxud da ki 10.000 saat. Düzdür, idman növündən növünə fərqlənir. Hardasa 7.000 saat ola bilər. Təbii ki. Eyni zamanda hazırda da İdman Akademiyasında müəyyən kurslar üzrə tələbələrə dərs deyirsiniz. Tədris zamanı ən çox rast gəldiyiniz sual və yanlış fikir hansı olub? Gəlin mən sizə bu suala başqa bir sualla cavab verim də. Mən həmişə tədris zamanı çalışıram ki, əsas məşqçilərə dəstəkləyim. Və sinifə daxil olanda ilk sualım odur ki, kim məşqçi olmaq istəyir? Neçə nəfər buna hə cavabı verir? Çox təəssüf ki, bir çox hallarda biz o sayı, yəni çox az görürük. Kimsə o İdman Akademiyası vasitəsilə polis olmaq istəyir, kimsə başqa bir sahə ilə məşğul olmaq istəyir. O hardasa yaxşı cəhətdə, hardasa pis, nəyə görə? Çünki idmanın sahələri genişdir. Doğru. Və onları əhatə eləmək lazımdır. Amma mən istərdim ki, sırf məşqçilik fakültəsində oxuyan uşaqların əksəriyyəti məşqçi olmaq istəsin. Uşaqlarla çox vaxtı müəllim, şagird və yaxud da ki, tələbə münasibəti eləmirəm. O vaxta qədər ki, uşaqlar öz sərhədlərini bilirlər, tanıyırlar. Siz çox gözəl bunu bilirsiniz bir nümunə kimi. Çalışıram onlarla dostluq münasibəti yaradım. Doğrudur. Çünki hamıya deyirəm ki, mən də sizin kimi tələbə olmuşam. Mən də bilirəm. Bütün işlədəcəyiniz variantları bilirəm. Ona görə xahiş edirəm, mənlə o variantları işlətməyin. Özünüz də istifadə etmisiniz müəllim? Açıq deyim ki, yox. Özümü tərifləmək kimi çıxmasın, amma 4 il ərzində baxmayaraq ki, aktiv idmanla məşğul olmuşam, təlim məşq toplantılarına getmişəm, yarışlara getmişəm, Bakıda olduğum bütün vaxtlarda, bütün dərslərə getmişəm. Olmadığım vaxtlarda hansı məlumat keçibsə, onları götürmüşəm. Ona görə də günü bu günə qədər bəzi müəllimlər var ki, məni nümunə kimi çəkirlər. Məsələn, Əhməd müəllim deyə bilərəm, ixtisas üzrə müəllimim olub. O indiyə kimi məni görəndə tələbələrin qarşısına gətirib çıxardır ki, baxın. Hakim müəllim mənim tələbəm olub. 4 il ərzində hakim müəllim oxuyanda mən müəllim olmamışam. Nəyə görə? Çünki hakim müəllimlik eləyib mənim yerimə. Mən istirahət eləmişəm sadəcə olaraq.
Belə. Doğrudur. Burada ortaya bir sual çıxır Bəli. ki, tələbələrin dərsə qaçaraq gəlməsi atlet sayılır? Bəli, sayılır. Onu isinmə kimi istifadə edə bilərik. Hə. Niyə Ona də görə yox? hə, niyə də yox, saya bilərik. Bəli. Olar. Məşqlər zamanı müəllim ayağım ağrıyır. Mhm. Bəhanələri ilə sıralasaq top 3-də nə ola bilər? Bəhanələr. Çox çətin sual oldu. Çünki məndən bəhanələr keçmir və belə deyək də, hardasa tibb sahəsinə məsul olan insanlarla işləyirəm deyə artıq bilirəm ki, doğrudan da kiminsə nəsə bəhanəsidir, yoxsa doğrudan da şikayətidir və doğrudan da ağrısı var. Ona görə deyirəm ki, o bəhanələr ki, ay mənim ayağım ağrıyır, ay mənim dırnağım ağrıyır, ay mənim saçım ağrıyır, məndən Demək olur. keçmir. Hə, alınmır. Və bir çox hallarda düz elə bir hallarım olub ki, hə, doğrudan da görmüşəm ki, bir problemi var, şikayəti var. O tələbə ilə çalışmışam ki, yəni təbii ki, onu dərsdən qovmursan, sadəcə Təbii o ki. deyirsən ki, dərsdə iştirak eləyirsən, amma hərəkətləri yerinə yetirmirsən. Və mənim bir tələbəm olub, indiyə kimi yadımdadır, artıq 11 il keçməyinə baxmayaraq. Bir tələbəm var idi, hansı ki, güləş üzrə yığma komandanın üzvü olub. Və insan belə deyək də, həmişə bütün dərslərində baxmayaraq ki, çox böyük nailiyyətləri olub, bütün dərslərində iştirak eləyib, həmişə formanı gətirib. Nə deyibsə canla başla icra eləyib və bir gün gələndə gördüm ki, stadiondan kənar dayanıb formasız. Dedim ki, sən burada nə gəzirsən? Dedi ki, mənim müalicəm var, gəlmişəm sizdən icazə almağa. Bilirəm ki, qayıb yazacaqsınız, sadəcə olaraq sizə hörmətsizlik eləmək istəmirdim deyə sizdən icazə almaq istəyirəm. Bəli. Yəni belə tələbələr olanda adam sevinir, adam daha da çox işləmək istəyir. Həmin tələbələr mənim praktikamda, yəni öz tədris müddətimdə də gördüyüm, həqiqətən yığmaq komanda görən idmançılar Bəli. olur. Yığma komanda görən idmançılar, onlar daha çox məsuliyyətli olurlar. Bəli. Daha çox disiplinə sahib, dərsə diqqətlə dinləyirlər, formanı gətirirlər. Hansı ki, məsəl üçün müəyyən qədər bal toplayıb gəlib düşür. Dərsi qaynadanda həmin tələbələr deyə bilərəm mən. Razıyam. Könül rahatlığı ilə deyə bilərəm, görmüşəm. Yaxşı. Sizcə məşqçinin missiyası medal qazandırmaqdır, yoxsa insan yetişdirmək? Məşqçinin missiyası əgər ümumi götürsək, ilk növbədə xalqın, millətin sağlamlığı olmalıdır. Çünki bir çox məşqçiləri tanıyıram ki, çox təəssüf ki, uşaqlarla işləməklərinə baxmayaraq, uşaqlar bədbəxt eləyir. Medal dalınca qaçaraq uşağı o qədər aşırı yükləyirlər ki, o uşaq 5 ilə, 10 ilə yox, 30-35 yaşına çatanda hər hansısa sağlamlığı ilə bağlı problemləri olur və o insanda fikirləşmir ki, mən 15 il, 20 il bundan əvvəl nə etmişəm ki, mənim o problemim var hal-hazırda. Düzdür. Bunlar fikirləşirlər ki, dünən görəsən nə olub? Dünən görəsən hansı hərəkət eləmişəm, hansı ağırlığı qaldırmışam ki, bu gün belə bir problemim var. Ona görə məşqçi ilk növbədə medalı yox, qalibiyyəti yox, insanın sağlamlığını fikirləşməlidir. Çünki idmandan sonra da həyat var. Və o həyata biz insanları bir invalid kimi yox, Doğrudur. bir sağlam, yetişmiş, puxtələşmiş bir insan kimi buraxmalıyıq. Bəli. İlk növbədə sağlamlığı fikirləşməlidir məşqçi. Bəli, çox təəssüf ki, bəzi məşqçilər bunu göz ardı eləyirlər və sadəcə düşünürlər ki, nəticə vermək lazımdır, idmançı yetişdirmək lazımdır, amma idmançının nə səhhətinə fikir verirlər, zədələri ilə yolunu davam elətdirirlər. Bəli. Əşi boş ver, 1-2 günə keçər deyib davam edir və bu gələcək həyatlarında, şəxsi həyatlarında çox böyük problemlərə səbəb olur. Razıyam. İnşallah ki, düzələr və İnşallah. bunun üçün də həqiqətən gələcəkdə məşqçi olmaq istəyən, yaxşı məşqçi olmaq istəyən şəxslərin hər biri təhsil almalıdır. 100%. Araşdırma eləməlidir, öyrənməlidir və bir növdə idmançının yerinə özünü qoymalıdır. Bəli, ya özünü qoymalıdır, ya fikirləşməlidir ki, uşaqla işləyən bir məşqçi, o da valideyndir, onun Bəli. da övladı var. Yəni mən əminəm ki, o istəməz ki, onun övladı sabah idman ucbatından nəsə bir problem yaşasın səhhəti ilə bağlı. Ona görə gözünün önünə ilk növbədə öz uşağını gətirsin, fikirləşsin ki, onun da həmin də uşaq kiminsə uşağıdır. Bəli. Yəni onun da valideyni var, o da istəyər ki, onun üçün hər şey yaxşısı olsun. Ona görə ilk növbədə dediyimiz kimi təhsil. Çünki təhsil olmadan mənim fikrimcə məsələn məşqçi mütləq olaraq anatomiyanı bilməlidir. Bəli. Anatomiyanı demirəm ki, onu bir cərrah kimi bilməlidir, yox. Amma ümumi əzələləri, hansı funksiyanı yerinə yetirir,
hansı hərəkət hansı əzələni işlədir, onu bilməlidir. Hə, Biomexanikanı bilməlidir. Hansı hərəkət hansı oynaqları işlədəcək, hansı bucaq altında bükülməlidir, onları bilməlidir. Fiziologiyanı bilməlidir. Bilməlidir ki, daxili orqanlarımız necə işləyir, enerji sistemlərimiz necə işləyir. Yəni deyirəm, onu bir tibb işçisi kimi yox. Amma təməl bir bacarıqları, bilikləri olmalıdır. Düzdür. İdman Akademiyasında mən təhsil aldığım müddətdə də bu saydığınız bütün fənləri, hətta idman psixologiyasıdır, normal fiziologiyadır, bunların hər birini keçmişik və mən öz yaşıdlarımla oturanda deyəndə ki, mən bu fənləri keçirəm, mənə gülüb dedikləri söz o idi ki, tibb universitetində oxuyursan? Əslində biz insanla işləyirik, insan orqanizmi Bəli. və hardasa biz hətta tibbə yaxın olmalıyıq. Bəli. Əgər yadınızdadsa, əvvəllər ümumiyyətlə İdman Akademiyasına daxil yəni imtahan verən insanlar tibb universitetinə eyni imtahanı verirdi, Bəli. eyni fənləri verirdi. Nəyə görə? Çünki bir-biri ilə əlaqəlidir. Hal-hazırda hətta tibbin bəzi sahələrinin, məsələn fizioterapiyanın özündə də insanları daha çox hər hansı bir aparatlarla müalicəsini yox, daha çox aktiv həyatla müalicə Bəli. edirlər. Hərəkətlərlə, sağlam qida ilə, Doğrudur. düzgün yuxu rejimi ilə, yəni o insana daha pozitiv effekti verir. Nəinki hər hansısa bir belə deyək də dərmanlar olsunmu və yaxud da ki toklar olsunmu. Aktiv həyata qayıtmaq üçün aktiv olmaq lazımdır sadəcə olaraq. Ona görə də dediyim kimi məşqçilər, yəni idman sahəsi elə bir sahədir ki, tibbə yaxın sahədir. Demirəm ki bu tibbdə yox. Amma tibbə yaxın sahə olduğu üçün məşqçilər də hardasa tibblə mütləq olaraq maraqlanmalıdırlar və onların bildiklərinin heç olmasa bir təməl səviyyədə bilməlidirlər. Anlayış olmalı. Bəli. Razıyam. Siz atletika üzrə federasiyada yığma komandanın baş məşqçisi idiniz və hazırda həmin proses dayanıbdır. Bəli. Səbəb nə idi? Səbəb federasiya rəhbərliyi ilə anlaşılmamazlıqdır. Nəyə görə? Çünki mən əsas təyinatımı 2024-cü ilin yanvarından, yəni təyin olunmuşdum baş məşqçi kimi. Bəli. Və mənim qarşımda 6 ay ərzində Olimpiya mükafatçısı vermək idi. Halbuki bu o qədər də real bir şey deyil. Qeyd elədiyim kimi, sadəcə olaraq elit səviyyəyə çatmaq üçün, məsələn, ABŞ yığma komandasının 1986-cı ildən 1998-ci ilə qədər olan heyəti araşdırılıb və dediyim kimi, yəni ən azı 2-3 Olimpiya silsiləsi vaxt lazım olub Bəli. ki, onlar Olimpiya komandasına sadəcə olaraq düşsünlər. Düşəndən sonra bir dənə də Olimpiya silsiləsi lazım olub ki, onlar medalçı olsun. Yəni bu ən azı 12, minimum yəni 12-16 il deməkdir. Bəli, bir idmançını yetişdirmək bu qədər asan deyil də. Yəni 6 ay 6 aya yəni hər hansı bir sahəni də öyrənmək Bəli. qeyri-mümkün bir məsələdir. Və ondan əlavə olaraq mənim orada işləməyim bəzi insanları sərf eləmirdi. Çünki mən həmişə çalışmışam ki, yəni mən ora gedəndə bəzi insanlar fikirləşir, ya kim gedib orada pul qazanmağa. Halbuki qazandığım maaş orada, yəni ondan əvvəl qazandığımdan 3 dəfə az olub. Hakim ora pul qazanmağa getməmişdi. Hakim ora atletikanı qaldırmağa getmişdi. İstəyirdi ki, uşaq atletikasından başlayaraq hər yaş kateqoriyası üzrə ən azı bir 3 dənə, 5 dənə idmançımız olsun ki, kütləvilik olsun. 3-5 dənə təbii ki, kütləvilik olmur, amma o kütləviliyi qaldırmaq lazımdır. Çünki hal-hazırda çox təəssüf ki, bütün idman növlərimizdə elədir ki, kütləvilik yox səviyyəsindədir. Yəni bir idmançı zədələnirsə, onu əvəz edəcək ikinci idmançımız yoxdur. Düzdür. O da hamısı kütləviliyi ilə gəlir. Bir var biz 1000 uşaqdan birini seçək, ikisini seçək. Bir də var biz 10 uşaqdan seçirik, birini, ikisini. Burada sual yaranır. Niyə bizim atletikanı götürək də, niyə ikinci alternativ rezervdə yaxşı bir idmançımız yoxdur? Dediyim kimi kütləviliyimiz yoxdur və mən o kütləviliyi ardın o çaşmamazlığı aradan qaldırmaq üçün hətta bir sistem də təklif eləmişdim. Hansına ki baxdılar, mən belə başa düşdüm ki, bəyənmədilər. Amma həmin o sistemlə hal-hazırda öz klubumu başlamışam inkişaf etdirməyə. Deyə bilərəm ki, sentyabr ayından başladığım həmin o inkişafı, sentyabr ayında 2 uşaqla başlayırdımsa, hal-hazırda 70-80-ə yaxın uşağım var. Və bu təkcə mən bir məşqçi kimi. Təsəvvür ki, atletikada hal-hazırda təkcə Bakıda bir 30-35 dənə məşqçi var. Doğrudur. Hər məşqçidə 100-ə yaxın uşaq olsa, bu artıq 3000-3500 uşaq deməkdir. O 3000-3500 uşaqdan, hətta o da azdır atletika üçün. Nəyə görə? Çünki atletikanın 48 olimpiya növləri var. 48 olimpiya növündən əlavə olaraq bu yaş kateqoriyasına bölsək, böyüklərdə 48 nəfər olmalıdır. Молодежка deyilsə, gənclərdə 23 yaşa qədər. Orada 48 nəfər olmalıdır. 20 yaşa qədər idmançılar 48 nəfər olmalıdır. 18 və U16. Orada saysaq
Artıq Atletika 200-ü keçir. Federasiyasının bəli 200-dən çox idmançısı olmalıdır. Bəli. Amma Halbuki hazırda neçə idmançı hal-hazırda var? böyükləri götürsək heç 10 idmançımız yoxdur. Yəni nə mənada yoxdur? Var idmançılarımız. Amma heç olmasa idman ustası səviyyəsində olan 10 idmançımız yoxdur. Acı, amma real. Bəli. Uşağını idmana gətirən valideynlərin ən böyük yanlış gözləntisi nədir? Ən böyük yanlış gözləntisi odur ki, əgər uşaq artıq çəkidən əziyyət çəkirsə, illərdir yığılan o artıq çəkini bir aya ondan azad olunacaq. Bu təkcə uşaqlarda deyil, hətta böyüklərdə də elədir. Gəlirlər mənə ən xoşlamadığım sualdır. Soruşurlar ki, müəllim mən neçə ay arıqlayaram? 20 kilo neçə ay arıqlayaram? Deyim ki, onu sizə heç kim deyə bilməz. Çünki bu fərqdir. Bu sizin birinci növbədə qidalanmanızdan asılıdır, yuxu rejiminizdən asılıdır və ondan sonra məşqlərdən asılıdır. Və məşqin bura olan anatomik quruluşun da çox təsiri var yəni. Bəli. Və məşqin bura olacaq təsiri cəmi 20%-dir. Qalan amilləri siz nəzərə almırsınız. Uşaq mənlə gün ərzində 1 saat olur, həftə ərzində 3 saat olur. O qalan gün ərzində 23 saatı o nə edir? Nə yeyir, nə içir? Yatırmı, yatmırmı? Saat neçədə yatır? Nə qədər aktivdir? Bəli. Biz deyirik ki, məsələn 8 saat tövsiyə görülür ki, uşaq yatsın. Amma əgər uşaq saat axşam gecə saat 2-də yatıb 10-da durursa, o başqa bir yuxu rejimidir. Axşam saat 10-dan səhər saat 6-ya kimi yatırsa, bu başqa bir yuxu rejimidir və daha yaxşı təsir göstərəcək buna. Onu anlamaq istəmir valideyn. Və yaxud da ki, gözləyirlər ki, uşaq elə federasiyada olduğu bir situasiya kimi 5 aya, 6 aya getsin dünya çempionu olsun. Mümkün olan bir şey. Belə bir dünya yoxdur. Yoxdur, çox təəssüf ki, yoxdur, bəli. Tamam. Və son sualım. Bəli. Atletika ilə məşğul olmaq istəyən gənclərə nə tövsiyə edirsiniz? Ümumiyyətlə tövsiyə edirəm ki, təkcə atletika ilə yox, idmanla məşğul olun. İlk növbədə. Professional məşğul olmasalar da, bu bunların hətta gündəlik həyatına təsir edəcək bir amildir. İdmanla məşğul olan həmişə çətinliyə hazırdır. İstənilən çətinliyə hazırdır. İdmanla məşğul olan gözlənilməyən çətinliklərə hətta hazırdır ki, məsələn, o fikirləşir o çətinlikləri. Amma sağdan, soldan başqa çətinliklər gələ bilər. Onlara həmişə hazırdır. İdmanla məşğul olan həmişə deməyim, əksəriyyətdə gündəlik həyatını düzgün qura bilir, planlaşdıra bilir. Tamam. İdmanla məşğul olan həmişə hədəfi olur və o hədəfə heç nəyə baxmadan irəliləyəcək və o hədəfinə 100% çatacaq. Demirəm ki, idmanla məşğul olmaya çox çatmır, yox. Amma idmanla məşğul olunur, onu daha rahat, daha asan və daha tez çatılır. Ona görə təkcə atletika ilə yox, bütün idman növlərindən məşğul olun. Amma ilk növbədə atletika ilə başlayın. Çünki təməl idman növüdür. Təməl idman növüdür. Doğrudur. Bütün fikirlərinizə qatılıram. Mənim üçün çox maraqlı bir podkast bölümü oldu və ümumi podkastın son sualını verim. Sizcə nə qədər baxış yığacaqsınız? Məncə baxışların sayının, yəni Tural doktoru keçəcəksiniz. Neçə idi Tural? 1300. 100% keçəcəm. Tural doktor. İncimin amma keçəcəm. Okay, Tural doktorun zaten mənə belə deyim də, ay ərzində ən yüksək baxışı yığmadığına görə bir şirniyyatla qonaqlıq borcu var. Hələ də gözləyirəm. Yoxdur. Tural doktor söz verib, sonra gələcək. Siz əgər baxışı keçməsiniz, maksimum 3500. 3500. Biraz çətin olacaq, amma problem yoxdur. Məncə keçərik. Keçməsəm tort mənlikdir. İkinci tortu da sığortaladım bu arada. Siz nəyə görə tort deyirəm? Çünki sonra gələcəksiniz mənim idmanıma arıqlamağa. Tortu yedizdiririk bir tərəfdən çağırırıq idmana. Yaxşı marketinqdə okey. Tamam. Məndən bu qədər. Təşəkkür eləyirəm. Çox sağ olun bir daha dəvət üçün. Sizə də uğurlar. Təşəkkürlər.